Montefiore şirketi olarak biz Qax ve Şəki rayonları ərazisində intensiv fındıq bağlarının salınması ilə məşğuluq. Şirketin missiyası 5000 hektara yaxın ərazidə fındıq bağının salınmasını həyata keçirməkdir. Hal-hazırda 2000 hektara yaxın ərazidə fındıq bağlarını intensiv şəkildə salmışıq. Bu ərazidə 1 illik, 2 illik, 3 illik fındıq bağları salınmışdır. 2020-ci ilin payızında Şəki rayon Cunud kəndi ərazisində Dövlət Meşə Fondundan uzun müddətə icarəyə götürülmüş 1000 hektara yaxın ərazidə yeni fındıq bağının salınmasının ilk hazırlıq işləri gedir. Ərazidə daşdan, kəsəkdən, koldan təmizləmə işləri aparılır. 1000 hektara yaxın ərazidə fındıq bağının salınmasında 2 milyondan yuxarı fındıq tinginin istifadəsi nəzərdə tutulur. Bu işlərin həyata keçirilməsində xeyli sayda işçi qüvvəsindən və texnikadan istifadə olunur. İşçi qüvvəsi həmin torpaq sahələrinə yaxın kəndlərdən mövsümü və daimi iş ilə təmin olunmaq məqsədi ilə əhalini işə cəlb edirik. Gələcəkdə də bu işlərin intensiv olaraq aparılmasını nəzərdə tutmuşuq. Bu həm də regionda işsizliyin aradan qaldırılmasına böyük töhfə verəcək.